Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Futbol saatı efirdədir. Ötən həftə Topaz Premier Liqasının 2 turunun oyunlarına şahidlik etdik. Doğrudur, bugün də 2 maç oynanıldı. Bacardığımız qədər 2 turun önəmli məqamlarına yer ayırmağa çalışacağıq. Şərhlərdə mənə həmişəki kimi qonaqlarım yardımcı olacaq. Onları sizlərə təqdim edim. Beynəlxalq dərəcəli hakimimiz Tahir Süleymanov bizimlə birgədir. Xoş gəlmişsiniz Tahir bəy. Son turların ən uğurlu məşqçisi, ümumiyyətlə bu mövsümün ən uğurlu məşqçilərindən biri də adlandıra bilərik onu. Kəpəzin baş məşqçisi Şahin Diniyev bugün xüsusi qonağımızdır. Salamlayıram Şahin bəy sizi, xoş gəlmişsiniz. Və Xəzər TV-nin əməkdaşı, şərhçisi Ceyhun Rızayev yenə bizimlə birgədir. Ceyhun, səni də salamlayıram. Qeyd etdiyimiz kimi bu həftə içərisində 2 tur oynanıldı və bu 2 tur ərzində ən uğurlu komandalardan biri Kəpəz oldu və bugün də qonağımızdan da göründüyü kimi Şahin bəy də bizə bu uğurlu komanda haqqında danışacaq, amma ilk öncə bu 2 turda ən uğurlu olan, yəni lider komandanı məqlub edən, lider komanda Qəbələnin məqlub edildiyi oyunu sizə təqdim etmək istəyirik. Qəbələdə keçirilən oyunda Kəpəz 2-1 hesabı ilə qələbə qazandı. Futbolda əsas olan nəticədir ki, Şahin Diniyevin komandası gözəl oyuna rəğmən istədiyi nəticəni qazana bilmir. Qapıya zərbə endirilir, hesab açılır. İnanılmaz bir başlanğıc. İkinci dəqiqə qol müəllifi Aleksandr Sitnik, Qəbələ 0, Kəpəz 1. Hesab bərabərləşdi. Qəbələdə hesab bərabərləşdi. Qatı. Dumanın olmasına baxmayaraq, oyun davam elədi. Qolu vuran futbolçu Facundo Pereira olur, Argentinalı oyunçu. Və indi Kəpəzin əks hücumu ola bilər. Rəşad Eyyubov irəliyir, sol cinahda boş mövqədə Eba görür. Eba aldancı hərəkətlər ötürməsini edir burada. Junior boş mövqədədir, zərbəsini indirir. Qol, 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 qol. Və bu qolun müəllifi Dario Federico Junior olur. Qəbələ üçün gözlənilməz bir sonluq. Bəli, Kəpəz lideri Qəbələni məqlub etdi. Sözsüz ki, suallarımızı ilk öncə Şahin bəyə ünvanlamalıyıq. Şahin bəyə düzdür, çox az-az görürük verilişimizdə, amma ümid edirik ki, istənilən bütün suallarımıza bugün cavab alacaq. Şahin bəy, sizi uğurlu çıxış münasibəti ilə təbrik edirik. Həqiqətən, bizim üçün gözlənilməz oldu. Bir sualım var sizə. Təbii ki, debütant bir komanda, demək o, sıfırdan yığılan bir komanda var və Şahin Diniyev futbola həssas yanaşılan bir bölgəyə yollanır bu komanda ilə. Ümid etdiyinizdən yüksək yerdəsiz, yoxsa belə bir plan var idi? Yəni, Şahin bəyin ümidləri arasında, düşündükləri arasında bu yer var idi? Mən sizə axşamınız xeyir və mən sizə təşəkkür edirəm verilişə çağırdığınız üçün, dəvət elədiyiniz üçün. Mən tələsmək istəməzdim, yəni biz hələlik heç fövqəladə biz nəsə eləməmişik. Sadəcə biz yolun başlanğıcındayıq. Bir, iki, üç tur, üç xallıq sistemdə hər şeyi geri və irəli ata bilər. Ona görə istəmirəm Kəpəz haqqında bu dəqiqə mən öz fikirlərimi deyək ki, konkret fikirlərimi artıq deyəm ki, bir oturuşmuş bir komanda var, ideal bir komanda var demək istəməzdim. Ona görə səhvlərimiz çoxdur, onun üstündə işləməli, ideal olmaq üçün əlbəttə keçmiş oyundarçı olan səhvlərimizi minimuma indirməli və hər oyundan oyuna artım olmalıdır. Ancaq deməzdim ki, bugün biz Qəbələdə qalib gəlmişik və yaxud turnir zədən 4-cü pilləyə qalxmışıqsa, bu bizim planımıza idi və əvvəldən qurulmuş bir plandır, bu yalan olar. O bir söz var, bəyək məncə yana dedim. Mənim planım çox yaxşıdır, ancaq Allahın planı mənim də planımdan yaxşıdır. O sarıdan əlbəttə, haradasa deməzdim ki, təsadüfdür bura gəldiyimiz, bu futbolçuların əməyini yerə vurmaq olardı. Sadəcə futbolçular səylə öz üzərində işləyirlər. İlk yığışdığımız gündən komandada mehribançılıq var və nizam-intizam yüksək səviyyədə deyərdim ki, və ona görə də hər bir futbolçu oynamaq üçün alışıb yanır. Bilirsiniz ki, bu heyətdən tək bir nəfər Tural Axundov keçən Premier Liqada əsas heyətdə oynamışdı. Qalan futbolçular demək olar ki, heç bir Premier Liqada mütəmadə olaraq çıxış eləmirdilər. Özlərini sübut eləmək istəyirlər və onlar üçün böyük bir şansdır. Və bu komandada gələcəklərini qurmaq üçün böyük bir tramplin və böyük bir addımdır.
Çox da şirtmək istəməzdim, yəni komandanın gücünü, oyununu. Sadəcə oyunlardan biriydi, çıxdıq, komanda öz oyunu oynamağa çalışdı və səbr elədi, axıra qədər dözdük. Gələn qolu axırda vura bildik. Bizdə hücumə meyilli futbolçular çoxdur. Mən istəməzdim o futbolçular müdafiədə otursun. Otursa belə bu futbolçular müdafiədə effekt verə bilmirlər. O sarıdan daha çox deyək ki, bizdə sürətli, texnikalı futbolçularımız var. Bu, məşhur üçün böyük xoşbəxtçilikdir və mən də onların güclərinə maksimum istifadə eləməyə çalışıram. Əlbəttə, bu təkcə kəpəz futbolçuların və məşhurların deyərdim ki, uğuru deyil, uğursuzluqları deyil, hələ uğurdan söz atmaq olmaz, hələ 3-də 1, çempionatın 3-də 1-i geridədir. Bundan sonra bayaq dediyim kimi, üçxallıq sistemdə 1-2 oyun udub və uduzub, sonradan yerlər tez dəyişə bilər. Burada böyük kütlə var bizim arxamızda. Mən fürsətdən istifadə edib buradan bu veriliş vasitəsilə gəncə azarkeşlərinə böyük təşəkkürümü bilirəm. Doğrudan da möhtəşəmdirlər onlar. Hər bir oyunda bizim səfər və ev oyunlarımıza bizə dəstək olurlar, arxamızdadırlar. Utsaq belə, udusaq belə həqiqətən sırf azarkeş gözlər baxırlar və bir daha buradan komandanız birisi müşahidə şurası var. Müşahidə şurasının bütün üzvlərinə və başda Elmir Vəliyev, mən bunu deməliyim ona görə ki, axırın bizə çox dəstək olur. Elmir Vəliyevə mən müşahidə şurasının sədrinə böyük komanda adından təşəkkürümü bildirirəm. Bizim arxamızdadır. Həqiqətən bu adam təvazükar, cavan, gənc bir istedadlı, ağıllı bir insandır və bizim arxamızda o iki gün bizdən Qəbələdə qaldı. Yəni ki, tam komanda ilə yaşayan bir insandır və mən sevinirəm ki, mən bu adamlarla işləyirəm. Bizim yenə deyirəm ki, bu kəpəzin başlanğıcında hər bir insanın əməyi var və buradan sizin veriliş vasitəsilə xadimədən tutmuş komandanın müşahidə şurasının sədrinə görə təşəkkür edirəm ki, bugün mənə imkan yaradırlar ki, istədiklərimi həyata keçirdə bilim. Ceyhun, biz dəfələrlə kəpəz haqqında danışmışıq bu verilişlər ərzində də. Təsəvvür edirsənmi, bir anlıq özünü Şahin Diniyevin yerinə qoyursan və sən necə düşünürsən, Şahin Diniyev Gəncəyə yollandığı zaman, doğru da Rəvanda da çalışmışdı, Gəncəyə o vəziyyətdə yollanmaq, sıfırdan qurulan komandanın arxasına keçmək bir risk deyək buna, yoxsa özünü təsdiq şansı? Mən düşünmürəm ikinci variantı. Çünki mən bəy tərifi kimi çıxmasın, Şahin Diniyev Azərbaycanda kifayət qədər özünü sübut eləmiş bir məşqçidir. Futbolçu kimi də dəfələrlə milli komandalarımızdan şərəfini qoruyub, legioner həyatı yaşayıb. Yəni, futbolun hər üzünü görmüş bir şəxsdir. Məşqçi kimi Azərbaycan milli komandasını çalışdırıb. Uşaq futbolunda Teyrek kimi Premier Liga, Rusiya Premier Ligası komandasının akademiyasına rəhbərliyə edib. Yəni, futbolun hər üzünü bilən insandır. Yəni, bu cür insan məsəl üçün durub futbolda heç bir şeyi öyrədə bilməzsən və ya futbolda hər hansı bir fəndlə bunu aldada bilməzsən bu cür insandır. Çünki futbolun o üzünü görüb bu üzündə. Risk isə təbii ki, müəyyən bir risk daşıyırdı. O baxımdan ki, yeni bir yaranan komandaydı. Futbolçu seçimi təbii ki, bu cür komandalara qarşı çox çətindir. Amma bir dənə üstünlüyü oldu ki, Şahin Diniyev üçün Azərbaycanda futbol, bəzi əksər futbol klublarımızda ki, maliyyə axınının azaldılması fonunda belə deyək, bəzi futbolçuları götürə bildi komandasına. Amma istənilən halda deyək ki, kəpəzə gedən bir futbolçunun əgər zirə seçimi varsa, ilk növbədə zirəni seçəcəkdi. Kəpəzə gedə bilən bir futbolçunun deyək ki, kəpəzlə eyni məbləği Rəvan verirsə, Paytaq klubu verirsə, Sumqayıt verirsə, həmin komandalar seçilir. Yəni, Bakında yaşayan insanlar, futbolçular sevmirlər xaricə getməyi. Həmçinə bu legionerlərə aiddir. Legioner də çalışır ki, həmkə paytaxtda yaşasın. Baxmayaraq ki, Gəncə Azərbaycanın ikinci, üçüncü şəhəridir, amma təbii ki, inkişaf baxımından Bakıdan xeyli geri qalır, bunu da qəbul edək. Amma bugünkü durum olaraq Kəpəz məncə istənilənini verir, amma bir şey də var. Biz nə gözləyirik? Yəni, baş məşqdə nə gözləyirik? Bizdə Azərbaycan futbolunda çox təəssüf olsun ki, ilk ildəcə nəticə göstərirlər. Heç bir klubumuz köklü olmaq barədə əksəriyyəti düşünmür. Amma köklü olmaq barədə düşünmək lazımdır. Akademiya qurmaq lazımdır. Məsələn üçün, Şahin Diniyev, yenə deyirəm, təkrarçılıq kimi çıxacaq. Teyrekdə akademiya rəhbər olub. Yəni, məncə Kəpəzdə çox gözəl bir akademiya qurulmalıdır. Futbol ənənəsi olan bir şəhərdir. Deyək ki, Azərbaycan elə bir rayonudur ki, bu şəhərdə futbolçu çıxacaq. Sadəcə şərait, baza, məşq meydançaları və orada da xeyli sayda keçmiş futbolçu var. Kateqoriya yerlənmiş məşqçilər, amma məşqçilər var. Onları da bu işə cəlb eləmək və mənə gəlir ki, Kəpəzin önü açıqdır. Amma bir şərtlə ki, rəhbərliyi yenə deyirəm. Deyək ki, bugün 4-cü yerdən, amma çempionatın sonunda futboldur. Kəpəz 7-ci yerdə də ola bilər. Avropaya düşməyə bilər.
dərhal yığışsalar, iclas keçsələr ki, aşağı indi niyə bu uğursuz oldu? Məsələn üçün, deyək ki, dəyişək, bu artıq o deməkdir ki, KPZ rəhbərliyi eləyən insanlar futboldan çox-çox uzaq insanlardır. Başa düşdüm. Elmir Vəliyevin də yəni, bu günləri müsahibəsini oxudum mən. Orada düzdür, yəni Avrokubok istəyi bildirib, amma eyni zamanda da o cümlə doğrudur mənə görə. Planların biz gələn il inşallah yəni, daha uğurlu çıxış etməyə yəni, hədəfləmişik. Bu addım məncə bu an üçün doğru yanaşmadır. Yəni bu dəqiqə Şahin Diniyevdən Avrokubok tələb etmək məncə yanlış olar. Gəncə futbolun çox gözəl ənənəsi var. Həmin ənənələri bərpa etmək lazımdır. Unudulmuş ənənələri. Buna çalışmaq lazımdır. Tahir bəy, bu məqam, yəni sualımı bir daha təkrarlaya bilərəm. Mənə görə ən ağır iş üçün, bir məşqçi üçün ən ağır Azərbaycan daxilində iş yerlərindən biridir. İstəyir təcrübəsi olsun, olmasın, gənc olsun, yaşlı olsun. Gəncə azarkeşi qarşısında, yəni istər orada gəncə futbol auditoriyası qarşısında işləmək elə də asan deyil. Bir sual vermək istəyirəm. Gəncədə həm də diqqət çəkən məqamlardan, yəni Kəpəzə cəlb edilən, Kəpəzin ilk 11-liyinə daxil olan legionerlər bu an üçün gözlədiyimizdən daha yaxşı oynayırlar. Və sizin dövrünüzdə də dəfələrlə bunu yaşamışsınız yəqin ki. Cəlb olunan legionerdən doğrudur. Neftçi də heç, yəni Azərbaycan futbol baxımından götürsək, Kəpəz qədər ənənəsi olan bir yerdir və diqqətlər yönəlir. Bu oyunçu gətirilib, nə qədər əmək haqqı alır, onun qarşısında nə oynayır, hansı nəticəni verir, oyunçunu kim gətirib, kimlə məsləhətləşib. Yəni bu baxımdan da məncə Şahin Diniyevin işi elə də asan deyil. Təbiidir, fikirlər bildirildi və ümumiyyətlə, Gəncə faktorunu qeyd olundu burada, nəzərdən qaçırmaq olmaz. Gəncə futbol şəhəridir və ötən verilişlərdə də bunu bildirmişik ki, Gəncə tək futbol şəhəri olmaqla yanaşı deyil. Ümumiyyətlə, Gəncə futbolu hər zaman Azərbaycanda lider mövqeylərdən birində olub və Gəncədə çalışmaq da asan bir məsələ deyil. Amma bir məsələ xüsusi vurgulamaq istəyirəm. O, belə deyim, bazarıqsız insanlara aid olan məsələdir. İşini bazaran insansa fərq etməz və Şahin Diniyev üçün də ümumiyyətlə, Gəncə futbolu yad bir yer deyil. İstər futbolçu kimi orada çıxış edib, bir qədər əvvəl karyerası barədə söhbət açıldı və eyni zamanda bir 10 ilə yaxın bundan, bir 7-8 il bundan öncə Şahin Diniyev bundan da ağır durumda Gəncədə çalışıb və çox iddialı milliyə gəlməmişdən öncə Gəncədə fəaliyyət göstərib və yaxşı da imkansıza baxmayaraq nəticələr orada qazanmışdı. Bugünkü durumda təbiidir, Kəpəz artıq liderlər qrupundadır. Şahin Diniyev bir qədər təvəzzükarlıq edir və məşqçilər korpusu köməkçilərindən bir yerdə rəhbəri qeyd etdi. Azarkeşlər öz yerində və eyni zamanda klub rəhbərliyində də çalışan futbolu bilən insanlar toplaşıb, təcrübəli insanlardır və elə Qriqarçukun da 3 oyunda evdə bu nəticələr göstərməsi və son oyunda Şahin Diniyevin komandası ilə bir yerdə orada qələbə qazanması, bu da işte təsadüfi deyil. Sadəcə Azərbaycan futbolunda elə bir durum arada yaranır ki, Cəyun bəy bildirdi fikrin ki, Şahin Diniyev təcrübəli bir məşqçidir, amma təcrübəli bir məşqçi 7-8 il işsiz qaldı Azərbaycan futbolunda millidən sonra fəaliyyətində və ümumiyyətlə, Şahin Diniyevin rəvana gedməsi özü ilə də bu barədə mənim fikrim mübadiləm olub dəfələrlə. Mənim fikrimcə bir yanlış addım idi, amma onu da mən təbii qarşıyıram. 7-8 il işsiz qalan bir insan nə etməli idi? Və bugün Fox-a yaradılan millidə şərait, keçmişə qayıtmaq istəmirəm, Şahin Diniyevin dönəmində millidə yaradılmışdı mı? Heç onun 1% yaradılmamışdı. Yəni, işləyən insanlara belə deyim, yol vermək lazımdır və nəticələr də göz qabağında xüsusi vurğulayıram və Neftçini qeyd etdiniz. Neftçi ilə, bugünkü Neftçi ilə, yəni dünənki Neftçi ilə Kəpəzi müqayisə etmək olmaz. Biz əgər Neftçiyə gəldiyimiz dönəmdə dərhal bildirdik ki, bu komanda qrupda olmalıdır, çünki onun istər maliyyə durumu, istər şəraiti tam fərqli idi, amma Şahin Diniyev təvəzzükarlıq edib deməsə də belə Kəpəzdə maksimum legionerlərin 3-5 min qiyməti ola bilər, ondan artıq ola bilməz, amma Dario ilə bağlı mən xüsusi fikirlərimi bildirmişəm, burada da bildirirəm, çox özəl bir futbolçudur və Kəpəzin tapında bir futbolçudur və eyni zamanda yerli futbolçular, gənc futbolçular da Şahin Diniyev hər zaman diqqət ayırır və belə də davam eləsinlər və artıq ikinci yerdən cəmsi 3 xal fərq var. Nə qədər önə çıxmasalar da belə Gəncə futbolu onu tələb edir ki,
Kəpəz öndə olmalıdır və inşallah olacaq. Şahin bəy, Elmir Vəliyevin adını çəkdiniz, minnətdarlığı bildirdiniz, razı oldunuz. Amma bu ifadəni mən hələ neçə illər öncə yəni Kəpəzdə çalışan dedim. Mehman Allahverdiyev, yəni nüfuzu olan bir şəxsdir, yəni Gəncədə. İstərsə də yəni, bu baxımdan tək biz azarkeş təzyiqini nəzərdə tutmurduq. Dəfələrlə istənilən məhsi ora getdiyi zaman, çalışmaq variantı yarandığı zaman bildirilirdi ki, orada çalışan məhsiyə birinci təzyiq Mehman Allahverdiyev tərəfindən olacaq və yaxud yəni, onun komandası tərəfindən. Şahin Diniyevin vəziyyəti necədir? Sizin ümumiyyətlə münasibətləriniz nə yerdədir? Sizə bu sarıdan dəstək, yəni komanda şəklində çalışa bilirsinizmi? O təzyiq hiss olunur mu? Yəni, bu barədə bir danışmağınızı istərdim. Sənan, biz ki, mən həmişə səmimi olmuşam, sizinlə yenə səmimi olmaq istəyirəm və olacam da. Bugün bilirsiniz, uğur o vaxt olur ki, məşqçi üçün hər bir şərait düzəldir. Ola bilər maliyyə və deyək ki, maddi baza tərəfindən hansısa bir uğursuz ola bilər. Ancaq tam dəstək var. Qaldı ki, Mehman Allahverdiyevdən biz tam yaxın, eyni fikirə qulluq edən insanları komandanın uğuru üçün çalışan hər ikimiz insanlarıq. Mehman pərdə arxasında, mən isə pərdənin bu tərəfində klubu qaldırmağa çalışırıq. Bugün Kəpəzdə tam səmimiyyətlə deyə bilərəm ki, bir yumruq var, bir ailə var, Kəpəz ailəsi var və hər bir adam bugün həm futbolçu seçimindən, heyət baxımından, həm belə deyək ki, mənim işimə heç bir tərəfdən, nəinki deyək ki, Mehman Allahverdiyevdən, heç Elmir Vəliyev tərəfindən heç bir, yəni deyək ki, göstəriş yox, heç var bir baxış da yoxdur. Yəni tam mənə inanıblar və bu mənə ruh verir ki, və mənim arxamda bilirəm ki, insanlar var və onları mən peşman eləməməliyəm. Bu mənim arxamda məsuliyyət hiss edirəm və bugün bizim komandada heç bir işçiyə irad yoxdur. Tamamilə komanda yumruğu bir yerə vurur və nöqtəni bir yerə vurmağa çalışır ki, o vaxt uğur olar. İnanın mənə, hər bir işdə, harada bir haramçılıq varsa, harada bir narazılıq varsa komanda irəli gedə bilməz. Yəqin bu komandanın irəli getməsində indiyə qədər mənə gəlir ki, bayaq dedim, Mehman Allahverdiyevin də böyük rolu var. Onu danılmazdır. Sadəcə və müşahidə şurası deyəndə bilirsiniz ki, idarə etmədə bir nəfər başçıdır, o da müşahidə şurasının sədridir. Yəni bütün böyük problemləri, bütün böyük məsələlər onun çiynindədir və o çiynin elədiklərini mən deyək ki, açıq deyim sizə, yadınızdadırsa bir həftə, iki həftə bundan qabaq mən belə deyək ki, doğrudan da mən emosional oldum, bəzi çıxışlarım oldu və o çıxışdan sonra bizim Elmir Vəliyevdən təxminən 2 saata yaxın söhbətimiz oldu. Ondan sonra tam dəyişikliklər oldu komanda baxımından. Çox problemlər vardı. O problemləri bəlkə də aylarla yerinə qoymaq olardı. Ancaq 2 həftə ərzində o problemlərin demək olar ki, bir çox faizi, demək olar ki, 70-80 faizi artıq yerinə qurub. Ona görə mən sadəcə mənə yox, komanda olan diqqətə görə mən təşəkkür elədim. Bu söz verəcəm, çox üzr istəyirəm. Həqiqətən mənim üçün maraqlı idi. Yəni, o hətta belə bir status paylaşmışdım sizin o açıqlamanızdan sonra ki, Kəpəzin yeni baş məhcisi nə vaxt təqdim olunur? Yəni, mənə görə o açıqlamanı verən şəxsi yəni, saxlayıblarsa, yəni deyirəm, əgər münasibətləriniz düzəlibsə, o açıqlamaya siz deyən kimi yanaşıblarsa, burada mən təşəkkür edirəm həmin şəxslərə, istər Elmir Vəliyə və istər icra başçısına ki, sizi başa düşüblər, sizi anlayıblar və bunu normal yanaşıblar. Həqiqətən hani, bu vəziyyətlə maraqlanmaq istəyirdim ki, bu çətin durumdan sizə çıxmağa və yaxud sizə anlayışla yanaşırlar, sizə hər hansı bir şərt, yəni açıqlama verib ki, hər qələbədən sonra 10 min manat verilir. Mən ona əsəbləşmişdim, yəni düzü ki, 10 min manat da siz o açıq demişdiniz, amma hər həftə verilən və yaxud hər qələbəyə verilən 10 min manat da iş düzəlmir. İşin kökünü düzəltmək lazım idi. Hansı komandanın bugün Kəpəz yaxşı yerdədir, daima burada qalması üçün, yəni bu vəziyyətdən debütant Kəpəz deyə bilərik, əvvəlki Kəpəz tam başqa bir yerlərdədir. Komandanı qaytarmaq üçün, yəni bu vəziyyəti gətirmək üçün çıxış yolu tapılmalıydı və kömək göstərilmək. Nəsə, əlavə edin, buyurun. Məsələn, düzdür, əslində mən bilən, yəni komandanı AFFA tərəfindən maliyyələşir, yəni futbolçuların maaşı. Amma mükafatı mən elə başa düşürəm ki, yəni yerli icra hakimiyyəti tərəfindən verilir. Amma mənə görə 10 min manat aşağı məbləği nəyə görə? Nəzərə alsaq ki, bu 53 nəfər arasında bölünür. Təbii ki, orada 30-35 nəfərin aldığı ilə o geridə 15-20 nəfər, deyək ki, inzibatçının stadiona baxan xadimənin aldığı eyni deyil. Amma mən elə başa düşürəm ki, burada bir futbolçuya düşürərdirsa 250-300 manat. Bu aşağı məbləği. Nəzərə alsaq ki, Sumqayıt kimi bir komandada əsas heyət futbolçusu 500 manat alır. Və son qələbələrindən sonra da 1500 manat adam başı pul veriblər. Məncə komanda, bəli, mükafatı heç olmasa 15 minə qaldırmaq lazımdır. Məncə çünki komanda bunu haqq edir.
Tayyip Bey, nəsə əlavə etmək istəyirsiniz? Şahin Bey'in nöqsüsü yer verəcək, onu elə buyurun. Ümumiyyətlə, mən mükafatla bağlı danışmaq istəmirəm. Ümumiyyətlə, düzgün yanaşma deyil. Nəyə görə? Gəncədə stadiondan danışmaq lazımdır, Gəncədə infrastrukturdan danışmaq lazımdır. Gəncəyə hansısa bir 10 minlə Gəncənin yarası düzəlməz. Gəncəyə milyonlarla vəsait qoyulmalıdır. Bir qədər əvvəl deyildiyiniz kimi akademiya, stadionun düzəlişinə və Gəncə Azərbaycan futbolunun məkkələrindən biridir. Yəni, qlobal işlər görülməlidir. Bu yön istər legioner olsun, o 300-500 manatı mükafatı alıb çıxıb girəcək. Amma böyük bir iş görmək üçün köklü, necə ki, Qəbələ ələ götürüldü, yəni futbol olmayan bir Qəbələdə bu infrastruktur yaradılıb və Bakı birinci dəstədə olsa da belə, Bakının infrastrukturu var və Gəncə kimi şəhərin çox böyük infrastrukturu olmalıdır və bugün belə deyim, xırda o 10 minlərdən, 5 minlərdən danışılsa, məncə Gəncə, belə deyim, uğur yolu yox, uğursuz yolu gedər, daha böyük işlərdən danışmaq lazımdır və müşahidə şurasında Seyhun bəy dediyi kimi, APA tərəfindən, belə deyim, dəstəklənən və yaradılan bir təşkilatlardır və buyursunlar bu yöndə daha qlobal işlərin görülməsi üçün addımlar atılmalıdır. Bir qədər əvvəl Fox-u dedim, nə biləm, O21-də 7-8 ildə çalışan Libertlər aylıq maaşları bu gün Şahin Diniyevin maaşı ilə müqayisə eləsinlər. Yəni, hansısa bir xırda 3-5 manatdan danışmaq yox, daha böyük qlobal işlərdən Gəncə futbol üçün danışmaq lazımdır. Buyurun, Şahin Bey. Mən çox sağ olun bu söhbəti. Mən üçünüzün sözünüzdə bir tamamlamaq istəyirəm. Birinci, Bayaq Ceyhun başladı ki, uşaq futbolunun, gənc futbolunun yetişməsi Gəncə Azərbaycan futbolunun məhkəsi sayardım. O işdə yönlə, işdə, o biz mükafatdan dedi, mükafat bizim üçün ən axırıncısıdır və o prezidentin nə qədər ayırması bizim üçün. İndiyə qədər heç bir futbolçu, məşqçilər heyəti heç bir pula oynamayıb və oynamayacaqdır. O bizim üçün sadəcə diqqət kimi baxıram. Qaldı ki, doğrudan da Gəncədə axırıncı 4 ildə birisi futbol yox idi. İndi artıq bir fakt deyim sizə, bugün bizim əvəz edici heyətimiz 2-3-cü yerdə gedir. Tam sırf yerli futbolçunun yaranmış bir komandadır. Deyək ki, Azər Məmmədovun ora qaytarılması, yenidən o dediyimiz kimi addım attım. Birdən-birə biz, bizim açıq deyim, bizim elə büdcəmiz yoxdur ki, birdən-birə uşaq futbolundan əvəz edicidən böyük akademiyanın qurulması, bu işləri addım-addım atmağa çalışırıq və hal-hazırda da onun nəticəsi var. Bugün əvəz edicinin 2-3-cü yerdə getməsi, gənc futbolçuların artırması, bugün yenidən bir meydançanın ətrafında, stadionun ətrafında yeni bir meydança qurulacaq təxminən 1-2 ay ərzində. Bu da uşaq futbolundan diqqəti. İnanın, mən bizə bir fakt deyim, bugün Gəncədə məşq eləmək üçün məşq meydançası yoxdur. Gəncədə bugün bazamız yoxdur. Bugün baza, qalmaq üçün bazamız yoxdur. Ancaq yenə bayaq qayıdıram, biraz o Ceyhun dedi ki, bəy tərifi olur. Bugün biz Yevlaqda bazadan istifadə edirik ki, bizim olmayan bazadan. O da şəhər rəhbərliyi tərəfindən bizə köməkdir. Hər bir köməyi biz qiymətləndiririk. Qaldı ki, o pula, inanın, o pulun 10.000, 3.000, 5.000 olması bizə heç, biz heç vaxt bu komanda heç rəhbərlikdən oyununa görə mükafat istəmir və istəməyəcəkdir. Onlar başlarını salıb futbol oynamalı, 2-3 dərəcədə. Tahir müəllim bayaq düz qeyd elədi. Əgər biz pula görə oynayırsa orada futbol olmayacaq. Hansısa bir zamandan sonra pul qutaranda futbol da qutaracaq. Şəhər Məhəmməd stadionla bağlı nə deyir rəhbərlik? Yəni əl gəzdirmə fikirləri varmı? Bilirsiniz, bazada stadionda olduqca köhnə bir stadiondur. Birisi 57-ci, neçənci ildə, 59-cu ildən deyəsən, 57-dən 59-dan. Həm də bazada həmin böyük bir, deyək ki, böyük dəyişiklik. Orada deyək, sadəcə əl gəzdirməklə nəyisə yerinə qoymaq. Yenidən qurmaq. Yenidən qurmaq. Ancaq stadionda mən danışmışam şəhər rəhbərliyindən. Stadionumuz inanın ki, bir zaman keçdikdən sonra yaxşı bir stadionlar. Artıq 3.000 qurulub. Mənə gəl, bağlı bir stadion. Bir sir açım ki, bağlı bir stadion olacaq. Yəni, o birisi stadion deyək ki, aşağı bir büdcə ilə düzələn bir şeydir. Ona böyük bir layihə lazımdır. Layihəni həyata keçirmək üçün maliyyə dəstəyi lazımdır. Mən sir olaraq deyim ki, onlar hal-hazırda yavaş-yavaş həyata keçir. Mənə gəl ki, Gəncədə stadion olacaq. Azərbaycan ən gözəl stadionlardan biri olacaq. Şəhər rəhbərliyi o haqda mənə gəl bizim söhbətimiz olub. Böyük bir, yaxşı bir stadion orada əmələ gətirir. Ancaq siz də başa düşün ki, bizi 2 aydır bu komandada, 4 il Premier Liqada olmayan komanda 2 aydan sonra hər bir şeyi tələb eləmək və baş məşqçi üçün mənim böyük şeylər tələb etməyim artıq yerinə düşmür. Ancaq bayaq dediyim kimi, inanın mənim səmimiyyətimə, həm şəhər rəhbərliyinə, həm də müşahidə şurasına addım-addım elə bir şeylər var ki, tutan müşahidə şurasının sədrinin xəbəri yoxdur. Yəni elə bir şeylər var ki, biz bunları çatdırmalıq, problemləri həll eləmək üçün addım-addım, birdən-birə
maskalanıb içməyib. Ona görə inanıram ki, gəncə futbolunun təməli qoyulmalıdır ki, o sabahları kimliyindən və necəliyindən asılı olmayaraq o futbol yaşasın. Yenə 2 ildən sonra yenə dayanmasın 5-6 il, bir də bir ayrıdan bir başlasın. O təməli olmasa, yəni bugün uşaq komandaları yaradılıb. Bugün inanın ki, uşaq komandaları çempionat başında bizim getməyə uşaq komandalarını yollamayında artıq uşaq komandaları bütün oyunlara gedirlər. Bakı başda olmaqla bütün şəhərlərə gedir. Çətindir gəncə üçün, niyə məsafə baxımından. Bakı komandası çox asantı saxlamaq. Tutalım, deyək ki, 8 komanda Bakıdadır, orada getdi, burada getdi. Ancaq 350 km, 360 km hər həftə 4-5 komandanın gəlib getməsi böyük büdcə tələb edir. Buna görə biz də kiçik büdcəyə bundan hamısını asta-asta yoluna qoyacaq və axırıncı 2 həftədə görülən işlər mənə bu işlərə nişbin baxmağa görürəm ki, nişbin baxmaq olar. Yəni mən öz gözümlə gördüyüm həm əvəz edici, həm uşaq futboluna, həm də əsas komanda yavaş-yavaş qayğı artır. Birdən-birə biz Qəbələ Qarabağ ola bilmərik. Qarabağın Qarabağ olması üçün 10 il vaxt tələb olunur. Ona görə biz demirik hansısa bir ildən sonra, ancaq mənə elə gəlir ki, biz rəhbərliyin hesabına və komanda müşahidə şurasının sədri, müşahidə şurasının işçiləri və Mehman müəllim, Mikayıl müəllim burada hər birini qeyd eləmək istəyirəm. Hər öz tərəfindən çalışır ki, şəhər rəhbərliyi də onların böyründə bu komanda uzun müddətli təməli qoyulmuş bir yaxşı bir komanda olsun. Mən əgər biz də futbolçular da çalışırıq ki, onların həyata keçməsi üçün uğurumuz olsun. Biz futbolda uğur olmasa heç vaxt o birisi işlər düzələ bilməz. Bu qanundur. Ona görə biz o qədər çalışmalı, o qədər uğurlu çıxış eləməliyik ki, o insanları özümüzə yaxın cəlb eləməliyik ki, bizim üçün yox, dalda gələn nəsil üçün nəsə bir təməl qoyulsun. Ancaq Kəpəz əsas komandasının uğuru arxada gələn, deyək ki, baza, texniki baza mı deyim, deyək ki, uşaq futbol mu deyim, onların hamısının taleyi Kəpəzin əsas komandasının uğurundan asılıdır. Biz bunu dərk edirik futbolçuya məşğul olaraq, biz özümüz üçün yox, onlar üçün də vuruşuruq meydançada. Üzrəm, Şahin bəy, təbii ki, Kəpəz diqqət mərkəzindədir, yəni Gəncədə diqqət mərkəzində olması artıq yetərlidir, bu böyük diqqət deməkdir. İlk gözə girəndə meydanda legionerlər olur və bugün artıq Dario Junior'dan danışılır. Doğrudur, o Junior oynamışdı, amma o Xəzər Lənkəndə oynadığı müddətdə tanıyırdıq. Yəni, Ebax da yeni gəlib, o barədə danışa bilmək. Dario Junior'u necə tapdınız? Yəni, bu, ümumiyyətlə, mən bildiyim qədər əmək haqqısı çox aşağıdır. Yəni, gözlənilən buradakı, Azərbaycandakı bir çox legionerlərdən qat-qat aşağıdır. Yəni, inanılmaz dərəcədə. Necə tapdı, hansı məsləhətləşmələr oldu, necə gətirildi? Bu barədə məncə maraqlı olar deyirsiniz. Mən buradan fürsətkən, mən heç vaxt futbolçulara deməmişəm, ancaq buradan deməliyəm, nəyə görə ki, yaxşını deməlisən, pisi də deməlisən. Bunların ən böyük özəlliyi, 5 legionerimiz var. Bu 5 legionerin ən böyük özəlliyi onların çox tərbiyəli bir insan olur, insan olmalıdır. Futbolçunu qoyuram qırağa, insan olmasan yaxşı futbolçu ola bilməzsən. Bilirsiniz, insan olmasan 2-3 turdan sonra yaxşı oynayandan sonra tələblərin arta bilər. Ancaq bizdə o 5 futbolçunun 5-i də inandırıram sizi. Hələ indiyə kimi mən eşitməmişəm, nədəsə narazıdır. Hansısa mayka yuyulmayıb, hansısa yemək biraz zəif oldu, hansısa bir oteldə qaldıq. Bizim o dediyimiz problemlər var idi. Onlarda heç birinin səsi çıxmıyor. Onlar başını sal, ailə tərbiyələri var. Mən çox xoşbəxtəyim ki, o 5-indən başqa bizim bütün klubun futbolçuları da sizi mən dəvət edirəm hər bir oyunumuza. Oyunumuza olmuyor, yox, məşqimizə və ya hansısa bir oyun qabağa bir toplanmışlar. Gəlin, baxın, görün necə tərbiyəli uşaqlar yığıb, insanlar yığışıb. O insanlarla iş görmək çox asandır. İntellektual səviyyəsi olan insanla nə isə qoyulmaq çox asandır mənim üçün. O sadədən mən elə futbolçuları sevirəm. O ki, qaldı sizin sırf sualınıza bizim legionerlə bağlı. Hər bir 5 legionerin 5-indən də, bugün Tadasını görürsünüz, qapçı o qədər sakit, təbiətcə, həm də futbol baxımından meydançada özünü itirmir sadəcə. Bugün 4 oyunda qol buraxmıyor. Bugün bizim çox buraxdığımız qol Qarabağdan 3 qol buraxmışıq, bir də Zirədən 2 qol. Qalan oyunları birdən artıq qol buraxmamış, 4 dənə də quru seriyası var. Və 5-ini də mən qeyd edirəm, sırf qaldı Darion tapılmasına. Bilirsiniz, futbolçunu mən kasetlə heç vaxt, deyək ki, disklə baxmıram. Diskdə yığılan futbolçunun 5 ildə, 6 ildə yığdığı ən gözəl, ən yaxşılardır və oradan seçim eləyə bilməzsən və ən əsası orada insanın özü görünmür, o ki, insan. Kimdir ki, kollektivə gəlib hansısa bir virusu salacaq mı, salmayacaq mı? O, böyük problem odur. Futbolçu pis də ola bilər. Ancaq dediyim ki, insan baxımından mən o futbolçu Portuqalın 2-ci dəstəsində oynayırdı. Mən onun sırf təxminən 7 oyununa baxmışam.
birinci dəqiqədən 90-cı dəqiqə. Yaxşı oyunda olub, pis oyunda olub. Və mən onu gözümün qabağında öz komandamda oynatmışam. Öz fərsəmə uyğun. Deyək ki, onu orada oynatmağa çalışmışam. Haradasa alınıb. İnanın ki, o gələndə tamam bir Erzuruma gəldi birinci bizim təlim mərkəzi. Tamam başqa bir şey idi. Açılışmamışdı. Ancaq o ailəyə girdi. Yəni uşaqlar bizim komandada legioner yerli söhbəti yoxdur. Hamı bir ailədir. Bugün Dario Azərbaycanca danışır artıq. Deyək ki, belə. Yəni ki, o ailəyə girib. Yəni Darionun tapılması, gənc futbolçu 23 yaşı var və mənə gəl hər onun potensialı qabaqdadır. Yəni sürəti böyükdür. Ancaq hardasa texnikanın sürəti üstə düşməyə bilər. Yəni mən hər oyunda o 10 dəfə öz üstünə götürürsə, onlardan ikisi uğurlu alınırsa, bu mənim üçün bəs edir. 8-i ola bilsin ki, individual futbolçudur. Və Darionun ən böyük uğuru da bizdən sonra oynayan komanda üçün böyük güzəşt yaradır. Darionun oyunçu hər oyunda 2-3 oyunçu qırmızı alırsa, yadınızdadır ki, həm Sirədə, həm Rəvanda bizdən sonra oynayan komanda üçün böyük üstünlükdür. Və bizdən çox onlara da kömək edir. Tahir bəy, özür istəyirəm. Yəni, buyurun, sizin səhvələr. Burada legioner seçimi təbiidir, Sənan bəy. Komanda rəhbəri, məşqlər korpusunu izlədi, ona uyğun da legioner seçimi. İstəyir futbolçu səviyyəsinə uyğun, istəyirsə də insanın səviyyəsinə. Şu an mən biraz əhatələ danışdım, mən konkret derim. Bir səndə deyim ki, bu işlə də birisiniz, bizim futbolçu seçimində bayaq mən dedim, rəhbərliyin heç bir müdaxiləsi yoxdur. Bu, böyük üstünlükdür məşqçi üçün. Ən böyük üstünlük bugün Azərbaycanda bəlkə də çatışmayan dəyir. Rəhbəri söhbət Mikail Nərmanoğlu və yaxud da Müşahidə Şurasının sədrindən getmir. Komandaya rəhbəri, komanda rəhbərliyinə şəxslər. Məşqlər korpusu, qeyd etdiniz Mehman Allah bəy deyib. Yəni futbolu bilən insanlar ki, yığışırlar bir yerdə, cəmalında və Kəpəzin də göstərdiyi indiki nəticə göz qabağındadır ki, o birlik bərabərliyi olmasa, yumruq ilə birləşilməsə, bu nəticə də ola bilməz. O ki, qaldı ümumi Gəncənin problemlərinin həll olunması, tək Gəncə futbolunun belə deyim, götürəcək yükü deyil, Azərbaycan futbolunun problemidir və elə bu yaxınlarda bu həftə klublar komitəsi də yığışdı. Bu qlobal problemləri həll etmək əvəzinə qadın futbolunun inkişafı necə olacaq və yaxud da bəli, lisensiyalaşdırma ilə bağlı bir tələb var. Qardaş, bu gün klublarımız heç belə deyim, kişilərinə maaş verə bilmirlər, amma yığışıb o görüntü xarakterli bu tipli toplantılar keçirməkdənsə, legionerlərdən söhbət oldu. Azərbaycan futbolunun ən böyük problemlərindən də biri ikili müqavilələrin olmasıdır. Daha qlobal problemləri ortalığa qoysunlar və hamılıqla bir yerdə istər klublar və biz də öz tərəfimizdən nə lazımdır kömək edə bilərik, tək Azərbaycan futbolu inkişaf eləsin. Reklam fasiləsindən ayrılmalıyıq. Reklam fasiləsindən sonra da Şahin Diniyevin də iştirakını düzdür. Digər oyunlar da var. Onlar barədə qısaca danışaq. Ondan sonra monitor önündə Şahin Diniyev öz bəlkə də oyunçularının səhvlərini bizə göstərəcək. Biz fikirlərimizi bildirəcəyik. Nə dəsə ola bilər, razı olasınız, nə dəsə narazı olasınız. Amma bizim üçün də xoş olar. Qısa reklam fasiləsindən sonra görüşəcəyik.